İnsan gözü heyrətamiz bir mexanizmə sahibdir. O, bir neçə fotonu və ya bütünlükdə günəş işığını hiss edə və ya smartfonumuzun ekranından uzaqdakı üfüq xəttinə cəmi 1.3 saniyəyə fokuslana bilir. Bu cür işləri görən bir orqanın mürəkkəbliyi vaxtı ilə o qədər ağlasığmaz görünürdü ki, Charles Darwin özü belə gözün təkamülündə tərəddüdlər yaşadı. Ancaq artıq bilirik ki, göz təkamül prosesi nəticəsində formalaşmışdır. Necə? Gəlin baxaq. Gözün təkamülü bundan yarım milyard il öncə işığa həssas sadə bir orqanoiddən başladı. Misal olaraq, tək hüceyrəli orqanizm olan Evglenada. Bu orqanoid qamçının özəyində yerləşən işığa həssas zülallardan ibarətdir. Onun üzərinə işıq düşdükdə impulslar yaranır və yemin hansı istiqamətdə olduğundan xəbər verir. Yastı qırda olan planariyada isə bu orqanoid artıq yastı yox, kasa şəkilli formadadır. Bu forma artıq işığın hansı tərəfdən düşdüyünü təyin etməyə imkan verir. Bunun bir çox üstünlüyü var, məsələn, hansısa kölgə tapıb orada yırtıcılardan gizlənmək. Milyonlarla il ərzində bu kasa getdikcə dərinləşməyə başlayır və qarşısındakı yarıq daralır. Bunun nəticəsində düşən işığın miqdarı daha çox tənzimlənir və görüntü daha dəqiqləşməyə başlayır. Yüksəlmiş görmə dəqiqliyi və orientasiya bacarığı 8 ayaqlı ilbizin əcdadı olan Nautilusa çox kömək oldu. Gözlərin belə quruluşu artıq sadə təsvirləri görməyə imkan yaratmışdı. Ancaq gözün təkamülündəki növbəti addım yalnız billurun yaranmasından sonra baş verdi. Alimlər düşünürdülər ki, billur keçmiş primitiv göz bəbəyini infeksiyalardan qoruyan şəffaf təbəqədən yaranıb. Billur əmələ gəldikdən sonra gözün daxili jelevari kütlə ilə doldu və bu maddə sonralar gözə gələn işıq şualarının korreksiya edilməsi işini görməyə başladı. Billur düşən şuanın lazımi yerə istiqamətləndirilib bir yerdə toplanması funksiyasını icra edirdi. Elastik olduğu üçün də ətrafdan yığılan işığın miqdarı tənzimlənir və dəyişən fokus məsafəsi olan görmə mümkün olurdu. Bu, gələcəkdəki insan gözünün bünövrəsinin atılması demək idi. Təkamülün gedişi ilə göz daha sonra diafragma funksiyası olan damarlı qişa və rəngli hissəsi olan qüzey qişanı əldə etdi. Həmçinin gözün formasını saxlamaq üçün möhkəm xarici qişa sklera və gözümüzü qorumaq üçün şirə ifraz edən göz yaşı vəziləri yarandı. Təbii ki, bununla paralel beynin də təkamülü gedirdi və dolğun görüntülərin əldə olunması beynin görmə hissəsinin də böyüməsinə səbəb oldu. O zaman gözlərimiz mükəmməldir. Hər nə qədər iddia olunsa da, göz qüsursuz bir orqan deyil. Gözdə kifayət qədər təkamülün problemli qalıqları var. Məsələn, torlu qışaya baxsaq, insanda olan işığa həssas hüceyrələr işıq düşən tərəfin əksi istiqamətində yerləşir. Buna görə də görmə sinirlərimiz bu hüceyrələrə çatmaq üçün torlu qışadan keçməyə məcbur olur. Nəticədə, torlu qışanın üzərində kör ləkə yaranır. Ancaq məsələn, baş ayaqlıların gözlərində belə bir problem yoxdur. Təkamül uyğunlaşmaları başqa heyvanlarda da var. Məsələn, dörd gözlü balıq da adlandırılan anableps balığının gözləri içəridən pərdə ilə iki yerə bölünüb. Bu, onlara eyni zamanda həm suyun altını, həm də suyun üstünü görməyə imkan yaradır. Gecə ovlanan pişik kimilərdə isə işıq qaytarıcı qat yaranmışdır. Bu da onlara gecə ətrafdan maksimum işığın toplanmasına yardım edir. Buna görə də onlar qaranlıqda çox yaxşı görür və bizə baxdıqda gözləri parıldayır. Bu misalları onlarla edə bilərik. Ancaq bütün bunları bir videoya sığdırmaq mümkün olmaz. Bəs necə olsa yaxşı olardı? Fərz edin ki, sizə gözü yenidən yaratmaq tapşırılıb. Siz prinsipial olaraq sıfırdan yeni konstruksiya yaradarsınızmı? Sual qəribi olsa da mənasız deyil. Hazırda alimlər və həkimlər görmə problemləri olan insanlar üçün süni gözlərin yaradılması məqsədi ilə bir çox canlı da olan göz modellərini araşdırırlar. Və deyə bilərik ki, artıq yaxın gələcəkdə insan tərəfindən yaradılacaq süni gözlər təkamülün yaratdığı bacarıqları belə geridə qoyacaq.